Salam, hər vaxtınız xeyir Mortal Kombat sevərlər. Bugün mən Ruslan Mortal Kombat 9 Complete Edition oynayacağım. PlayStation 3'de yox, personal kompüterdə. Düzdü, mən klaviatura ilə oynayırdım əvvəlləri, amma bugün PlayStation 4'ün joystick ilə, yəni DualShock 4 ilə oynayacağım. Demək olar ki, hardasa bir ildir bu oyunu oynamıram. Yadımda nə qalıb, nə qalmayıb, çalışacağım sizlərə çatdırım. Və bu dövr başlayırıq. Ladder, yəni pilləkən seçirik. Gamepadımızı da seçirik. Hansı oyuncu ilə oynayaq, o da biraz düşündüm ki, hansılar yadımda qalıb. Sub-Zero'dur, Liu Kang'dir, Kitana'dır, Milena'dır. Liu Kang'in şərəfinə. Bugün mən Cyrex ilə oynayacağım. Ən çox Cyrex ilə oynayırdım. Cyrex burada demək olar ki, ən güclü personajlardan biridir. Demək olar ki, top 3-lükdə yerləşir. Bu dərəcədə. Çox faizli komboları var. Özü də biraz. Və budur. Başlayırıq. Özü biraz qəliz oyuncudur. İlk rəqibimiz Tarkatan'dan olan Baraka. Baraka'ya demək olar ki, yaxınlaşmaq olmaz Baraka'ya. Baraka'nın uzaqdan, o da sən uzaqdan. Yadımızda nə qalıb? Setka. Baraka'ya yaxınlaşmaq olmaz, onu bildim. Aha, başladıq komboya. Bildim. Tullama olmaz. Uzmaq istəmirəm. Uduzdum. Birinci oyunumu uduzdum. Çox təəssüf, çox təəssüf. Vaxt var idi, Cyrex'li bir oyun belə odurmadan, roundtan söhbət getmir. Və budur. Bunu fatalit etməliyik və fatalit listlərinə baxırıq. Yadımda qalıb 3 bıcaqla olmalıdır, 1-4 bıcaqla. Aha, bu 3 bıcaqla. Touching, jump. Bu yaxından olmalıdır. Bu isə tullanış məsafəsində. Yaxından, qabağı aşağı, qabağı dala, 3 bıcaq. Bu da ilk fatalitimiz Cyrex'dən. Cyrex personajı Combat 9'da demək olar ki güclü personajlar arasında olur. Onunla başa çıxmaq ya qəri onu məsafədə saxlayasan ya da onu dəhşət dərəcədə sıxasan. Bir problem var idi. O səni tutdu. Onda bir cəb var belə olsun. Minimum 70% kombo, 70% can səndən aparacaq. İkinci rəqibimiz çempion olan Liu Kang bəy. Aha, Liu Kang.
Bu adam aç değil. Botlar aç demek. Geçer. Yes, yadımdan ese kalın. Kalın yadımdan. Expert, ahı sen bu kadar. Bombanın tepesine tepesine. Yok. Aa, bu ceda. Bu kombodan, bu tip kombodan, əgər səndə 2 bar yoxdursa, çıxmaq qeyri-mümkündür. Və budur, stage fatality. Yadımda qalıb, çünki kombat ikisindən eynidir. Biraz fasilə. Combat 9, Combat X. 2 oyunun Cyrex'ləri arasında yerlə göy qədər fərq var. Sindel xanım Overhead arada. Ancaq birinci dar. Ay maşallah, ay o sağ ol, pis deyilsən. Ay yeni vuracaq. Çalışacağım bu oyunu round uduzmadan. Yok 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 yok. Ay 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 ay, bu ayaqdan çıxarmışdı X-ray-ə. Unutdum. Getdi xayallarım. Al sana. Sağ ol. Breaker eleme hiç değmiri. Uduzdum. Hiç değmir bu şey. Cyrex ile breaker eleme. İki barın gedir. O ayağdan vurur, baştan vurur. Al sana, top. Yok. My turn. Budur. Reset. Breaker elə. Bilmiş mi? Ara breaker elə. Deməli, keçirik ikinci fatality-yə. O da məsafədən olmalıdır. Tullanış məsafəsindən. Haradasa buradan. Baxırıq, nothing but net. Heç nə, amma tor. Dala aşağı, dala qabağı, dört bucaq. Yes. Qəşən səsi var, amma qolunda o nə yığır bilmirəm. Kod yığıram, orada panel açılmadı, amma yaxşıdır, Combat X-də sinəsindən belə bir
Hologram panel açılır, orada nəsə yığır, bir də özü üçün danışır. Növbəti rəqibim Skorpion. Burada tullanmaq olmaz Skorpiona qarşı. Skorpionu yadımdan çıxıb Skorpiona qarşı burada necə oynamaq lazımdır. Al. Hə. İndi mənim növbəm. Overhead idi. Ağzımın içindən zəncir atır, mən də onu yeyirəm. Biabırçılıq. Dəhşət dərəcədə biabırçılıq. Mən belə özümdən belə şey gözləməzdim. Bu skarpını yürüdə Emrə boğaza. Allah. Overhead. O yadımdan çıkmıştı. Oba. Yok vurma. Evet sana çok şey var. Yox. Yox. Lənət sənə kör şeytan. 4 oyun və 1 məğlubiyyət. Yenidən başlayaq. Qisasımızı alacağıq. Şirəryuk qəbiləsindən. Ha, bunun arkasına... Al sana. Göydə də yox da da. Yenə. Al sana. Yine bir tane resim gidelim. Ağzımın içinden zincir atıyorum ben de. Anca çip demeyeceğim. Anca nəsə belə xırda xırda şeyler vura vura. Bu acıdan bir yerde tutmaq olmur. Zəncir at. At zəncir. At. At dedim at da arsasını. Gəl ə. İndi bu kombonu mən... Növbəti stansiya Dərnəgül. Bu tərəf içəri şəhərə gedən yoldur. O bir tərəfdə atdı. Yox da. Hə, biri Həzəslan ol, o birisi içəri şəhər. Belədir. Ya bu da olur. Özündən razı Johnny Cage. Qəşəng presslərdir, çox qəşəng presslərdir. Yaxınlaşmaq olmaz buna. Onu bilirəm ki, yaxınlaşmaq olmaz. Çox əsəbi oğlandı bu.
Yok yok yok. Aha. Yok. Yes. YouTube alayla. Kombonu düzgün nefer eləmək yadımdan çıxır. 3 tane barım var. Çalışıram ki kombonu tam eləyim. Ve bu durdandırdım kombonu. Puh. Yoxdur, hemen. Tullamağı da olmaz bunu geri. Getdi ya Allah. Fatalite eləmək istedim. Disk noktalar gitmedi. Ona göre üzere hesab edin. Növbəti rəqibimiz kimdir? Ona baxaq. Növbəti rəqibimiz Rain. Biraz fasilə verək. Fasiləmizi bitirdik. Oyunumuza devam edirik. Üzr istəyirəm sizlərdən dona dona. Növbəti rəqibimiz Rain. Rain hakkında kısaca size bir məlumat vereyim. Combat 9'da DLC'lerden olan Rain bir çox bot, bir çox oyunculardan fərqli olarak bu kombonu tam olarak edir. Tam. Yəni əgər məni tutsa görəcəksiniz ki əməlli başda biz etdiyimiz kimi kombonu tam şəkildə yerinə yetirir. Obislər isə sadəcə bir dənə vurur mu, atır mı? Ona bu frame trap işləmir. Belə. Diğerleri biraz vurur, atır qırağa, kənar, aperkat vurur. Əsas odur ki, səndən damage yaparsın. Amma Rain elə deyil. İndi imkan vermirəm mənə. Budur. Resetim alındı. Əla. Sevinirəm. Aha. Bu Rain'in lənət şeytana. Rain o halına girəndə onun vurduğu udarlar 20% daha çox can aparır. Amma bir şey pisdir ki, o artıq blok tuta bilmir. Burada bunu stage fatality eləmək lazımdır. Atdığım körpüdən aşağı. Combat X'de biraz körpüdən açmaq başqa animasiyadır, burada başqadır. Burada bir başa düşür. Orada düşərkən yolda maniyelərə biraz dəyir, qolu zadı qırılır. Növbəti rəqibimiz Smoke. Tüstü, belə Azərbaycan dilində desək. Ən sevdiyim personajlardan biridir. Niyə? Səbəb, çünki Linkoy qəbiləsindəndir. Və girərkən ingilisində belə bir söz deyir, Azərbaycan da tərcümə edəcəm. Harda alov varsa orada tüstü var. Bu oyuncunun bir dənə zəif yeri var ki onun ayaqdan kombaya çıxaracaq heç nə yoxdur. Sadəcə otur. Kitinə. Yes. Sadəcə otursan o sana ayaqdan ancaq aşağı X ilə nəsə eləyə bilər. O da ki o da komboya çıxarmır heç cür. Nəzər salın ki burada da
Eşeğe. Bildi mi? Eşek. Budur. Onu bir daha fatal geliyor. Alınmadı. Yine alınmadı fatalitimiz. Təəssüf, təəssüf. Bəzən yatan çıxır, bəzən belə. Üzr hesab eləyin. Növbəti rəqimimiz Shang Tsung. Your soul is mine. O məğlub etdiyi bütün rəqiblərinin ruhunu özünə çəkir. Və çəkdiyi təqdirdə həm güclənir, həm də həmin o rəqiblərin güclərini özündə tam təqdirdə. Kenchi də yoxdur da. Şansın, sana kadar da güçlü değilsen. Benim ruhum bana kalacak. Budur, komboya çıxarırıq Cyrex'lə. Budur, reset getdi və bum bum bum. Kenchini fatalit eləməyə çox heyfim gəlir. Amma bilirik o Kenchi deyil, o hiləgər və sehirbaz Shang Tsung-dur. Və onu yaxınla mən doğrayacağam. İlla doğrayacağam ki, qoy o Kenchinin içindəki, yox, Shang Tsung-un içindəki bütün o ruhlar çıxsın. Qabağı aşağı, qabağı dala, üç bucaq. Puh, Allah belamı versin. Növbəti dəfə alınmır, niyə alınmır? Qabağı dala. Qabağı dala, susaq, mən dala qabağı çıxacaq elədim, o special attack elədi. Kintaro. Dördəllər qəbiləsindən növbəti rəqimimiz Kintaro. Hə, it ullanacaq. Ey, bura gəl, ey. Bu yadımdadır. Bu yadımdadır. Bu unblockable olduğu üçün botlar buna aldanır. Yəni botlar burada çox avamdır. Bunu bilirdim ki tutacaq. Bəbə. Yox, elə də yox da. Dəymədi. Blok və unblockable bomba. Bu da alınmadı. Növbəti komboya çıxarırıq bunu. Ehtiyac yox idi o kombonu davam etdirməyə, çünki bunların canı az olan kimi ölür. Bir də bir məsələ var ki, bu oyunu bloksuz mən oynasaydım, sonu. Həmin o böyük
Kintaro'mu, Goro'mu olacaqdı balaca. Bəbəlt eləyəcəkdim. Bəbəlt burada gerek son ikinci raundu heç blok tutmadan rəqibi məğlub eləsən. Budur Shao Kahn rəqibimiz. Burada tullanmaq lazımdır. Sağ ol Shao Kahn. Hoş geldin. Mənim yox, yox, yox. Dəy, geçer. Eşeğin barımız geldi. Shao Kahn'a bir dənə. Bar olmayan da bilmirəm. Kombo necə damlıdır. Bilmirəm, bilmirəm. Bu cür bir şeyler de nasıl eləməyə çalışıram ama var olmayanda bilmirəm kombo necə devam etdirmiyorlar. Setkaya tuttu ama məni də tuttu da çək. Budur, geçti komboya. Yox. Yox, yox, yox. Ha, you will die. Bilirəm, bilirəm. Mən hələ belə sanırım. Bildim, bak, burada NCP vurmalıyam. Burada arxa bomba. Yox, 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 yox. Alınma. Bum. Bunu bilirdim ki pressingdi. Öyle ha. Mətin böyle gülür kişi kişi. Burada Sarex Shao Kahn'ı məğlub elədi. Bayağı hoşuma geldi. Çok hoşuma geldi. Biraz suyumuzu içelim. Heyecandan biraz susladık. Benim kitabım orada niye? Zancırda saxlayıla bilmirəm. Ha, aziz dostlar budur. Combat 9'da expertdə olan mərtəbəni ladderi başa çatdırdıq. Hal-hazırda Sektor və Cyrex'in kısa özetini izləyirik. Burada nəsə söhbət gedir. Bu elə bil anlayır ki, Sektor bunu pis yola çəkir, Shao Kahn tərəfə çəkir. Əslində Cyrex necə deyimsə, insani hisslər mi oyanır, necə robot kibernetik vəziyyətindən ayılır və başlayır xeyrə qulluq etməyə. Sektordan fərqli olaraq. Amma Sektor özünü sert ve kalbi daş olduğu için her bütün bu kibernasiya programında olan üzvləri pis'e yol çekir Shao Kahn tarafı. Ona göre de Cyrex ayrılır ve yaxşılardan savaşmaya başlayır. Budur videomuzun sonuna geldi. Beğenin, alınsa inşallah növbəti her hansı bir personaj hakkında yine çekeri belə bir ladder. Teşekkürler.